Bugündən Azərbaycanda yaşayış minimumu ölkə üzrə 190 manat müəyyən olunub. Finansas xəbər verir ki, bu, Prezident İlham Əliyevin təsdiq etdiyi 2020-ci il üçün yaşayış minimumu və ehtiyac meyarının həddi haqqında qanunlarda öz əksini tapıb. Sənəd bugündən qüvvəyə minib. Eyni zamanda əmək qabiliyyətli əhali üçün 201 manat, pensiyaçılar üçün 157 manat, uşaqlar üçün 170 manat məbləğində müəyyən edilib. May 8-də bütün pensiyaların ödənişi həyata keçiriləcək. Azad Qadınazı məlumatına görə bu barədə Dövlət Sosial Müdafiə Fondundan bildiriblər. Sözü gedən tarifdən güzəşli şərtlərlə pensiya hüququna malik şəxslər də daxil olmaqla Respublika üzrə bütün pensiyaların ödənişi tam yekunlaşacaq. Qeyd edək ki, 2021-ci il yanvarın 1-i vəziyyətinə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Sosial Müdafiə Fondunda 1228,8 min pensiyaçı qeydiyyatda olub ki, bu da ölkə əhalisinin 12,3%-ni təşkil edir.